Hər vaxtınız xeyir, yoldasınız. Çinin şimal qərbində baş verən 6.2 bal gücündə zəlzələnin nəticəsində ölənlərin sayı 126-ya çatıb. Zəlzəli ilə əlaqədar yaradılmış operativ qərargahın məlumatına əsasən ölüm hallarının 113-ü zəlzələnin baş verdiyi Qansu vilayətində, 13-ü isə qonşu Çinxay vilayətində qeydə alınıb. Yeraltı təkanlar nəticəsində Qansu vilayətində 536 nəfər, Çinxayda isə 182 nəfər xəsarət alıb, bundan başqa 20 nəfər hələ də itkin düşmüş hesab olunur. Təkcə Qansu vilayətində 155 mindən çox ev və ya tikili yararsız hala düşüb. Qeyd edək ki, yerli vaxtla dekabrın 18-də 23:59-da baş verən zəlzələnin ocağı Qansu vilayətinin Cişişan rayonunda yer səthindən 10 km dərinlikdə olub. Zəlzələnin episentrindən 50 km radiusda yerləşən 22 qəsəbədə, habelə onlarla kənddə evlərə, infrastruktura, avtomobil yollarına ciddi ziyan dəyib. Zəlzələdən sonra 4.9 bal gücündə 9 avtoşok qeydə alınıb. Ekspertlər hələ də 5 bal gücündə avtoşokların ola biləcəyini güman edir. Hazırda təbii fəlakət bölgəsində xilasedicilər axtarış xilasetmişlər aparır. Bu işlərə Çin Xalq Azadlıq Ordusunun hərbçiləri də cəlb olunub. Xilasetmə işlərlə yanaşı infrastruktura, xüsusən də elektrik, qaz, su, rabitə təchizatı sisteminə dəymiş ziyanın aradan qaldırılması, dağılmış yolların bərpası işləri həyata keçirilir. Təbii fəlakət bölgəsindən sakinlər daha təhlükəsiz yerlərə təxliyə olunur. Havaların olduqca şaxtalı olması həm axtarış xilasetmə işlərində çətinliklər yaradır, həm də təxliyə olunanların soyuqdan zərər görməməsi məsələsini aktual edib. Axtarış xilasetmə və təbii fəlakətin nəticələrinin aradan qaldırılması işlərinə xeyli canlı qüvvə, texnika, xüsusi təlim keçmiş itlilər də cəlb olunub. Bundan başqa pilotsuz uçuş aparatlarından da bu işlərdə istifadə olunur. Pilotsuz uçuş aparatları axtarış işlərinə fövqəladə rabitə dəstəyi, təbii fəlakətin monitoringi tapşırıqları, fövqəladə halların aradan qaldırılması işlərinə təxminən daha dəqiq 200 milyon yuan, təxminən 28 milyon Birləşmiş Ştatlar dolları ayırıb. Bundan başqa təbii fəlakət bölgəsində çadırlar, isti geyimlər, elektrik generatorları və digər lazım avadanlıqlar təchiz olunur, təmin olunur. Çin Qırmızı Xat Cəmiyyəti də təbii fəlakətlə mübarizəyə vəsait ayırıb, 5 milyon yuan dəyərində vəsait ayırıb. Çinin Dövlət Şurası, yəni Nazirlər Kabineti təbii fəlakətlə əlaqədar ikinci dərəcəli zəlzələyə fövqəladə reaksiya elan edib. Çin Xalq Respublikasının sədri Xi Jinping insan tələfatının çoxalmaması üçün axtarış xilasetmişlərinin sürət və dəqiqliklə aparılmasına göstəriş verib. Dəniz səviyyəsində orta hesabla iləşən rayonunda 1900-ci ildən bəri 5 baldan yuxarı. Bir məqamı da qeyd edək ki, zəlzələnin baş verdiyi Linxia Huy Muxtar Prefekturasında əsasən Huycu adlanan müsəlman çinlilər, salarlar və digər etnik qruplar sıx məskunlaşıb. Bugün səhər saatlarında isə Çinin Sincan Uyğur Muxtar rayonunun Atuş şəhərinə aid ərazidə də zəlzələ olub. Episentri ən yaxın yaşayış məntəqəsindən 38 km aralıda yerləşən 5.5 bal gücündə zəlzələnin nəticəsində ölən və xəsarət alan olmayıb. Çində baş verən dağıcı zəlzələ barədə ən son məlumatlar bunlar idi. Son yenilikləri Real TV-nin növbəti xəbər buraxışlarında təqdim edəcəyik.